Bu videonu ilk öncə dünyada, sonra isə bu gün ölkəmizdə əsasən gənclər arasında müşahidə etdiyim yaşanan ən böyük problemlərdən biri, yəni psixoloji pozuntulara həsr eləmək istəyirəm. <laughs> Yoldaşlar, mən özüm də keçmiş bir psixoloji pozulardan əziyyət çəkən insan kimi bu videonu sizinlə paylaşacağam. Burada bəzi nöqtələrə toxunacağam və həmçinin də bu yaxınlarda məs bu mövzu barədə təqdim edəcəyim təlimə sizi dəvət edəcəm. Dostlar, baxın, psixologiya bu mənim şəxsi görüşümdür ki, bütün elimlərin şahı Bəzən işədəsiniz ki, deyirlər riyaziyyatdır elmlərin şahı, fizikadır elmi, yəni şahı. Məna görəsə psixologiyadır. Çünki psixologiya insan düşüncələri, insan emosiyaları, yəni duyğu və hissləri və əsas da insan davranışları haqqında olan bir elm sahəsidir. Hər nə qədər ki psixologiya, yəni psychology, psyche sözü ruh sözündən əmələ gəlsə də, müasir psixoloji məktəblərə baxdığımız zaman burada daha çox düşüncə və davranış üzərində tədqiqatlar apardığı görülür. Nəyə görə məs davranış və nəyə görə məs düşüncə? Yəqin ki, eşitmiş olarsınız ki, həmişə deyirlər ki, Nə düşünürsənsə olsam. Düşüncələrini dəyiş, həyatını dəyişsin. Amma doğrudan da bu belədir. İnsanı hərəkətə gətirən onun düşüncələridir. Yəni məsəl üçün bu günləri beynində uğurlu olmaq hədəfini proqramlamış insan o uğura çatmaq üçün bəlkə də əlindən gələn hər şeyi eləyəcək. Və ya xodda ki, psixoloji pozuntulardan əziyyət çəkən və daima neqativ düşünən insan artıq sağ almayacağını və həyatını bu şəkildə başa vuracağını düşünür. Başa vuracağını, yəni fikir verin, burada ikinci tərəfdə həmişə hərəkət vardır, bir feil vardır. Uğurlu insan eləyəcək, bu neqativ insan başa vuracaq. Yəni düşüncə əslində davranışda öz təsdiqini tapır. Mən anamı çox sevirəm, amma davranışda bunu göstərmirəm. Sə? Sual. Mən anamı doğurdanmı istəyirəm? Mən uğurlu olmaq istəyirəm. Davranışımda bunu göstərmirəmsə, mən doğurdanmı uğurluyan ya uğurlu ola bilərəm? Bax, bu bir problemli suala çevrilir. Demək ki, düşüncə həmişə reallığı əks etdirmir, dostlar. Düşüncə həqiqətən də insan beyni üçün bizim ürəyimiz nə qədər, bədənimiz üçün əhəmiyyətlidirsə, düşüncə də beynimiz üçün o qədər əhəmiyyətlidir. Ən yəni, ürəyimiz döyünməklə yaşayırsa, beynimiz də düşüncələrlə yaşayır. Və təxmini elmi statistikalar göstərir ki, gün ərzində insan beyninə 65 minlərdən çox düşüncə gəlir keçir. Və təəminik bunun əksəriyyəti şuraltı baş verir. İndi sual çıxır bizdə. Bu düşüncələrin hər birinə inanmaq məcburiyyətindəyik. Bu düşüncələrin hamısı bizi irəli aparacaq düşüncələrdirmi? İnceləsənsiz, fərqində olsanız, düşüncələrinizi bir müşahidə etsəniz, görərsiz ki, əksəriyyəti neqativ düşüncələrdir, lakin bunun səbəbi var. Niyə görə? Çünki beyin bizi qorumağa çalışan orqandır. Beyin inkişaf üçün dizayn edilməyib. Ona görə də ki, yer kürəsində yaşayan insanların 95-99% da özünü qoruma instinkti ilə yaşayır təhlükələrdən qaçır, risk götürmür, uğura yalnız düşüncədə can atır, davranışlarda onu sərgilənmir və sairə-vəsairə. Ona görə də yoldaşlar, baxın, biz nə qədər ki davranışlarımızı kontrol altında saxlamırıqsa, düşüncələr istər mənfi, istər mənf müsbət olsun, o heç nə ifadə etmir özündə. Davranışlar nəzarətdə olarsa, yəni necə düşünməyindən aslı olmayaraq bu gün qoyduğum plan üzrə çalışıramsa, və bunu davamlı edərsə çox demirəm 3 ay sonra 6 ay sonra və 1 il sonra Əslində illərlə inandırdığınız beyninizdə olan qalıblar var, ha, düşüncə sistemi inan. Onların nə qədər əslində böyük bir ilüziya olduğunu görmüş olacaqsınız. Dostlar, hər birinizi şəxsi inkişaf mövzularında yaratdığım möhtəşəm premium kitab qullasələri platformasına dəvət edirəm. Əgər siz də bu günləri müxtəlif sahələrə aid biznes, marketinq, satış, psixologiya və digər mühüm mövzularda Dünyada ən çox satılan kitabların xülasələrini dinləmək istəyirsinizsə, bizim klubumuz məsələ sizlər üçündür. Klub çərçivəsində biz hər ay 3 və ya da ki 4 möhtəşəm kitabı sizə təqdim edəcəyik. Mən kitabları oxuyacam, hər kitab barədə 3 saat geniş təfərrüatlı şəkildə o kitabı sizə xülasə eləyəcəm və yeri gəlmişkən bütün görüşlərimiz rekord olunur və siz sonradan da hətta o görüşlərə tək diqqətli, sakit şəkildə baxa bilərsiniz və daha bir əlavə təqdim edəcəyim hər kitabın 3 saatlıq xülasəsi sizlərə 15-18-20 səhifə civarında PDF şəklində də yazılı formatda Azərbaycan dilində təqdim ediləcək. Həyatınızı dəyişəcək premium kitab xülasələri klubumuzda hər birinizi gözləyirəm. Və bu sizə güc verəcək Yəni siz başlayacaqsınız artıq düşüncələri davranışa təbii etdirməyə. İndi tərsi nədir? Siz davranışlarınızı düşüncələrinizə təbii etdirirsiniz. Bir vaxt ağlayacam, neqativ düşündüm, həmin günü görmüşsünüz. Amma tərsin omaldı. Çox bəsit dildə danışıram. Çox ağır izlərlə danışa bilərəm psixoloji terminlərlə, psixoloji məktəblərin dilində. Amma buradan yəqin ki, mənə qulaq alsan sadə insanlardır. Bu pozuntulardan illərlə əziyyət çəkib, əminəm ki, çoxunuz bir sıra dərmanları da yoxlamısınız müvəqqəti olaraq. İşə yaramır, hə? Qurtula bilmirsiniz bu neqativ hisslərdən və düşüncələrdən. İndi isə mən sizə kiçik bir resept verirəm. Bunu tətbiq edin, amma o şərtlə ki, 1 ay durmadan, təslim olmadan sonra nəticəsindən baxın. Fərqi yoxdur. Panika atak xəstəsəsən, depressiya xəstəsəsən, obsesiv kompulsiv pozuntun var, hər nədirsə. 1 ay ciddi şəkildə özünə proqram yaz. Yaxşı olar ki, bu şəxsi inkişaf proqramı olsun. Səhər, gün, orta, axşam, gününü doğu tut, nə düşünməyindən və necə hiss etməyindən aslı olmayaraq o işləri elə, hə, proses asan olmayacaq. O terror gələcək. Hisslər, yəni elə bir hiss hiss edəcəksən ki, Yəni dəlbin daralacaq, başa düşürəm, bunları mən də yaşamışam. Amma buna rəğmən davam elə. Yəni insanın iradəsində olan yeganə şey onun davranışlarıdır. Əgər bu dəqiqə neqativ düşüncə varsa, onu sən pozitiv deməylə dəyişə bilməyəcəksən. Hislərin də bir anda içərisində dəyişməyə bilər. Əks halda onsuz da bunu əvvəllər etmiş olardınız, belə asan idisə. Amma yeganə davranışlardırsa, mənim burdan durub ora qədər getməyim tamamilə öz iradəmdən asılıdır. Yoxluğum, ondan sonra görəcəksiniz ki, bu qədər fəlsəfə açmaq ehtiyacı yox olmur. Hay nəmlin bu çaqlıq travması belə gəldi. Kimisə mənə şiddət göstərdi, nə bilin falan. Bunlar yanlışdır deyirəm, lakin bunlarla məşğul olmaq da insanın yorur, bezdirir. Hələ-hələ o şərtdən ki, yəni sənə seans keçəcək mütəxəssis, professional olsun ki, bu gün də əfsuslar olsun ki, o peşəkar psixoterapev və psixoloqu tapmaq bir müşkilə çevrildi. Və mən sizə sonrakı deyim ki, heç bir psixoloq, psixoterapev, dərvan bu prosesdə mənə köməkəmə çatmamışdı. Mənə köməkəmə çatan elə bu problemlərdən öncələr əziyyət çəkmiş və sonra almış və öz təcrübələrini YouTube-da, kitablarda, məqalələrdə paylaşan insanlar idi. Onları izlədim, onların dediyini elədim, düzəldim və ondan sonra düzdür psixologiya barədə həddindən çox oxudum, indi də oxuyuram və dediyim kimi ən sadə düsturu budur. Davranışlarınızı nəzarətdə saxlayın, bir ay bunu yoxlayın, ondan sonra baxacaqsınız ki, həyatınız nə qədər müsbətə doğru dəyişəcək. Və sonra olaraq dediyim kimi, sırf psixoloji pozuntulardan əziyyət çəkən insanlar üçün mən bir təlim keçəcəm. Mən pul deyəram psixoterapevt deyəram, heç bir seans ödənməz də seanslar etmirəm. Bunun üçün mənə müraciət etməyin, yəni bir-bir -bir konsultasiyalar keçirmə, sırf olaraq bir mental health coach deyillər, yax ki mentor deyillər. Yəni başıma gələn hadisələri və bundan çıxış yollarımı sadəcə paylaşacağam və çox limitli qrup olacaq. Müraciət etsənizsə mənim direktə mənə yaza bilərsiniz. Hər birinizə sağlam zəhmət arzu edirəm. Sağ olun.